Üç rəngi. Üç rəngi bayraqlara səsəsə. Qışqırsın, doyan. Yavaş da biraz. Çox bək qışqırma, boğazın ağrıyar. Davay. Gördün? Üç rəngi. Üç rəngi. Qışqırma, biraz yavaş. Üç rəngi. Möhkəm deyirin ki. Ham eşitsin. Hə. Hə, yaxşıdır. Bax, evi eşitsin. Qulaqları batsın da. Qulaqları batsın. Hə. Samasın. Hə. Əklərdə bayrağını təsəsə qoyaqdır. Yolabada rəsində səhər. İşıq. İşıq səhər qoyaqdır. Başa düşənə. Bədiş, indi qışqırmadan. Sən qulaqı batdın. Elmirin qulağı batsın deyə. Batdı, Mədiş gözün aydın. İndi yavaş-yavaş qəşəndi. Üç rəng. Üç rəng bayrağını. Amma. Möhkəm qısım ki, Elmirin qulağı batsın da. Yaxşı, çox elə qışqırma da. Normal qışqır, batacaq qulağı da var. Üç rəng bayrağını. Səs telli. Öz qulağım batdı. Mənim də qulağım batdı. Qulağım batdı. Üç rəngə bayrağımı təsəcə dayaqdır. Yorulmadan rəzələ çəkəcə. İşıq satan mağaqdır. Aferin. İndi bir dənə dedi Mədiş istiyor. Ver mamanın da başa gidelim. Orada deyən əli əsgər kimi Mədiş Zəfər bayramına hazırlaşır. Davay. Əsgər əmi. Hə, əsgərsən. Əsgərin batısısan. Davay. Hə. Üç rəngə. Aferin. Əsgər, fərəqət. Səfir qızım. Aferin. Çıxın.